Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov mayın 17-si və 18-sində Salyan rayon polis şöbəsində növbəti vətəndaş qəbulu keçirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, nazir əvvəlcə ümummilli lider Heydər Əliyevin Salyan şəhərindəki abidəsini ziyarət edərək əziz xatirəsini ehtiramla yad edib. Sonra rayon polis şöbəsinin inzibati binasında Hacıqabul, Kürdəmir, Salyan, Şirvan şəhər və rayonlarından qəbula gələn 153 vətəndaşın müraciətini dinləyərək onların problemlərinin həlli üçün tapşırıqlar verib. Müraciətlərin əksəriyyəti yerindəcə həllini tapıb. Səfər çərçivəsində General Polkovnik Vilayət Eyvazov bölgə üzrə polis orqanlarında Siravi və Kiçik Rəis heyətinə xidmətə qəbulla bağlı sıra baxışı keçirib. 19-u Vətən müharibəsi iştirakçısı olmaqla 72 nəfər seçim turunun növbəti mərhələsinə buraxılıb.